Əməkdaşımız Sabir Bilalov da Ana Haray abidəsini ziyaret edənlər arasındadır. Bizimlə birbaşa bağlantıya çıxır. Sabir, hər vaxtınız xeyir. Eşidirik sizi, efirdəsiz. Salam, hər vaxtınız xeyir. Bəli, xalq Xocalı qurbanlarını yad etməyə davam edir. Biz Ana Haray abidəsinin qarşısındayıq və burada ziyaret səhər saatlarından başlayan ziyaret hazırda da davam edir. Ümumiyyətlə, 31 illik faciəni biz çox sözlərlə ifadə edə bilərik. Təbii ki, bu faciə yüzlərlə insanın həyatına, həyatı bahasına başa gəlməklə yanaşı, elə bir o qədər də insanın taleyinə birbaşa nəzarət edib. Hansı ki, həmin hadisənin şahidləri hazırda da həmin hadisəni xatırlayarkən çox böyük kədər hissi keçirirlər, həmin anları xatırlayarkən çox kədərlənirlər. Təbii ki, bu başa düşüləndir. Xocalıya təəssüf ki, bu müddət ərzində bəzi beynəlxalq təşkilatlar tərəfindən lazımi qiymət verilməyib. Bu faciə hələ də bəzi təşkilatların diqqətindən kənarda qalır, lakin Xocalıya ədalət aksiyası, kampaniyası bunun da qarşısını almağa yönəlib və həmin səssiz qalan beynəlxalq təşkilatlarını da artıq səsini çıxartmağa məcbur edir və haqq səsimizi onların diqqətinə çatdırır. Bugün paytaxtla yanaşı regionlarda, xaricdə yaşayan vətəndaşlarımız, soydaşlarımız Xocalıya ədalət deyib hayqırırlar və öz haqq səslərini bütün dünyaya çatdırmağa çalışırlar. Təbii ki, biz son 3 ildir ki, bu faciəni daha fərqli qeyd edirik, daha fərqli abhavadadır bu insanlar, vətəndaşlar. Çünki 3 il əvvəl vətən müharibəsində həmin faciənin qurbanlarının demək olar ki, qisası alındı və artıq bundan sonra hər kəsdə, hər kəsin ürəyinə, necə deyərlər, su səpildi. Biz çəkilişləri davam etdiririk. Bununla bağlı çəkilişlərimiz davam edir. Hazırda da ziyarət davam edir. Ətraflı məlumatları isə növbəti buraxılışlarımızda reportaj vasitəsilə diqqətinizə çatdıracağıq. Bu saata bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir.